COP29'a hazırlık çerçevesinde esas işler tamamlanıp. Bunu COP29'un müəyyən edilmiş prezidenti Muxtar Babayev, COP29 uniformaların paylanılması ve akreditasiya mərkəzinin açılışında jurnalistlere bildirib. O deyib ki, bundan sonraki zaman kəsiyində görülən işler BMT'nin katibliyinə təhvil veriləcək. Əksər işler artık tamamlanıbdır. İndi artık diğer işler, hansı ki tam həm əsas stadionun tədbir keçirilən yerin tam hazırlanması ilə indi məşğuluq və əlbəttə ki hələ bir qədər vaxtımız da var və bu vaxtda sərf olunacaqdır bütün işlərin həm də Birləşmiş Millətlər Təşkilatının katibliyinə təhvil verilməsinə, onlardan razılaşdırılmasına və digər məsələlərinə bağlı. COP29'un İşçi Qüvvəsi Departamentinin direktoru Atif Qəmbərov deyib ki, bu mərkəz 10 mindən çox əməkdaş və padratçının akreditasiyasının həyata keçirilməsi üçün nəzərdə tutulub. Uniformalar isə yerli istehsaldır. Bizim uniformalarımız yerli istehsaldır. Yerli fermerlərin yetişdirdiyi pambıqdan istehsal olunan uniformalardır. Və bundan əlavə biz bir məqamı da qeyd eləmək istəyirik ki, artıq bugündən etibarən bizim e-learning platformamız ictimaiyyət üçün açıq elan olunmuşdur. Hansı ki orada COP29 tədbiri haqqında, dayanıqlıq prinsipləri haqqında və iqlim dəyişmələrini təsir edən amillər haqqında COP29'un peşəkar komandası video formatda təlimlər hazırlamışdı və bütün ictimaiyyət, bütün tələbələr həmin materiallarla tanış olaraq bu tədbirin mahiyyətini anlaya bilərlər. O da bildirilib ki, gənclərin tədbirdə rolu və iştirakı maksimum səviyyədə olacaq. COP29'dan öncə baş tutacaq gənclər konferansı ilə bağlı dünyanın müxtəlif ölkələrindən 400 nəfərdən çox gənc Azərbaycanda toplaşacaq. Qeyd edək ki, Milli Gimnastik Arenasında yerləşən COP29 uniformaların paylanılması və akreditasiya mərkəzi həftənin 6 günü saat 10-dan 18:00-a dək xidmət göstərəcək. Minayə Zamanova, Cəfər Qasımov, Günel Qədimova, Xəzər Xəbər.